Rusiya-Ukrayna münaqişəsi fonunda fermerlər aqrar məhsulların satışında müəyyən problemlər yaşayırlar. Məhsulun Rusiya bazarına çıxarılması xeyli çətinləşib. Toplanan məhsulları yerli bazarlarda satıb qurtarmaqsa mümkün deyil. Bakı bazarında da bu dəyər qiymət çox ucuzdur. Bu gübrələr hamısı bahalaşdığına görə bizim maya dəyərimiz həddən artıq çoxalıb. Biz də istərdik ki, heç olmasa bu qoyduğumuz pulu götürək. Keyfiyyəti də imkan verir xarici ölkələrə göndərməyə. Xarici ölkələrə ixracat olmasa daxili bazarda çiyələyin qiymətinin düşməsi ehtimalı var. Biz əkdiyimiz sortlar, yəni xarici ölkələrə davamlıdır, yəni yol getməyə davamlıdır. Murana sortudur, Salandriya sortudur, yəni bunlar istənilən ölkələrə aparmağa yəni davamlıdır. Bununla bağlı istəyirik ki, məsələn, adiyyatı qurumlarda, kənd sərbatı, ya hansısa bir qurum bizə dəstək olsun ki, bizə yol açsın ki, biz məhsulumuzu maya dəyərin çıxardmaq üçün xarici bazarlara ixrac eləyə bilək. Biz alternativ bazarlar tapmaq məcburiyyətindəyik. Ona görə bizim ölkəmizə, ərəb ölkələrinin bizim təbii mallara böyük maraqları yarandığına görə biz o formada İki ölkəyə, Qatar və Küveytə dünən bizdə artıq nümunə mallarımız getdi. Ona baxandan sonra bizdən sifarişlər, müqavilələr dəqiqləşib, artıq oraya üçün mallarımız da var. Ora uyğun bizim qablaşdırmamız da var və həmin malları artıq ora göndərməyə planlaşdırırıq. Fermer qeyd edir ki, qabaqcıl ölkələrin təcrübəsinə istinad edərək, əkin sahəsinin bir hissəsində yeni üsulla çiyələk yetişdirib. Çiyələk kollarını yerdə deyil, istixana şəraitində xüsusi qaydada hazırlanmış yerüstü yataqlarda əkib və artıq ilk məhsul əldə edib. Ədəbabadan torpaqda yetişdirmişik, çiyələk böyük sahələr deyilir. Amma bunu kokopitdə yetişdirilir. Torpağa nisbətən məhsuldarlığı da biraz artıqdır. Ona görə biz bu il bunu eksperiment kimi yoxladıq və mənə elə gəlir ki, bu eksperimentdən də sonra artıq biz buna təzəlliklə biraz yeri artırırıq ki, bazara çıxara biləcək dərəcədə məhsul yetişdirək. Bunun qiyməti baha olur, həm tələbatı böyüdü, həm də fəhlə qüvvəsi problemsizdir. Göründüyü kimi fermerlər məhsulun bolluğu və keyfiyyətinə zəmanət verirlər. Bir bazara yönəlmək isə qəfil iqtisadi risklərlə müşahidə oluna bilər. Odur ki, mütəxəssislər tezliklə yeni bazarların tapılmasının labüdlüyünü qeyd edirlər.